Salam izləyiciləri, bu gün sizi Xırdalanda mərkəzdə. Gülaşağlı evindən aşağı 5 mərtəbəli binanın ikinci mərtəbəsində. Qanuni 3 otaqlı mənzildir. 4 otağa düzəldiliblər. Geniş qonaq otağını göstərir sizə. Arasını götürüblər. Geniş bir qonaq otağı olub. Artırması var. 100 kvadrata kimidir. Bir yatağı gösterdik. Bu da ikinci yataq otağı. Bu da ümumi. Bax burada perqorotkanı götürüblər, eləyiblər bir geniş yekə qonaq otağı. Demək, bu da bir otağıdır. Qalanı üç otaqdır. Gördüyünüz kimi eyvanıdır. Keçid eyvanı göstərəcəm sizə. Bu da eyvanlı. Dəhlizin göstərdiyim dəhlizdir. Giriş qapısıdır. Sanitar qovşağıdır, ayrı-ayrılıqdadır. Göstərirəm. Bu da hamamlı. Bu da mətbəxidir. Mənzil yerləşir. Qınaşaqlı sarayın yanında 5 mərtəbəli binanın ikinci mərtəbəsi. Qanuni 3 otaq artırılıb 5 otağa düzəldib. Belə deyək, ancaq 4 otaqdır. Sizin əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağınızı qiyməti aşağıda qeyd olunacaq.